Parkinson xəstəliyi ilə bağlı yenilik var. Artıq bu xəstəliyi evdən də izləmək mümkün olacaq. Alimlər 99.9% dəqiqliklə elektroensefaloqrammanın nəticələrinə əsasən Parkinson xəstəliyini saniyənin 1-ində aşkarlamağa imkan verən maşın öyrənmə modeli hazırlayıblar. Yeni alqoritmin mühüm üstünlüyündən ibarətdir ki, xəstəliyi olan insanların sağlamlıq vəziyyətini izləmək üçün evdə istifadə edə bilərlər. Petrozasvodsk Dövlət Universitetinin alimləri Kivet Elm və Texnologiya Kollecindən olan həmkarları ilə birlikdə Elektron ensefaloqramma məlumatlarından istifadə etməklə Parkinson xəstəliyinin diaqnostikası və monitorinqi üçün maşın öyrənməsi alqoritmini hazırlayıblar və bu alqoritm portativ tibbi cihazlarda istifadə oluna bilər. Təklif olunan alqoritm bizim insanlar üçün hazırladığımız bionik kostyum konsepsiyasının bir çox elementlərindən biri olacaq ki, bu da sağlamlıq vəziyyətinin o cümlədən real vaxt rejimində hər tərəfli qeyri-invaziv monitorinqi təmin edəcək deyə, layihə rəhbəri Petrazovsk Dövlət Universitetinin Süyny İntelekt Mərkəzinin elmi direktoru Dmitri Korzun bildirib. Xatırladaq ki, bu gün 11 aprel Ümumdünya Parkinson günü kimi dünyada qeyd olunur. Parkinson sinir sisteminə hədəf alan və bədənin sinirlər tərəfindən idarə olunan hissələrinə təsir edən mütərəqqi neurodegenerativ xəstəlikdir.